Buyurun, Tahir Zəngilanlı məhkəmə prosesi keçirildi. Nə baş verdi, nələr danışıldı? Özün səhhəti necirdi? Öncədən deyim, mən Heydarov Tahirin qardaşıyam. Aha, buyurun. Tahir Zəngilanlı kimi. Aha. Onun qardaşıyam. 15 oktyabrdan da əvvəl o bu Qarabağ mitinginə çıxmışdı. Orada bir miting təşkil olunmuşdu. Harda, harda? Qaradağda Qobupax deyilən bir yer var. Aha. Orada bu aprel döyüşlərinə görə orduya dəstək mitingdə, yürüşdə görə bir şey keçirmişdi. Orada bunu tutdular göz söyüşünüz adına. 30 sutka verdilər. 30 sutka nəyə görə tutmuşdular? 30 sutka verdilər, göy qapıda söyüş söylüyor. Ha, elə bir dənə. 500, hə, buyur. Hə. Ondan sonra 30 sutka yatdı, çıxdı. Bir sonra bir keçdi, bir müddət keçdi, bunu izlədilər, başladılar. Bu qaçdı. Kim izləyirdi? Bir oğlan idi. Onun şəkilləri də məndə olmalıdı. Lazım olsa görüm tapıb göstərəcəm. Aha. Onu tutduq, gətizdirdik. Hə. O özü şeylərdə götürüb izləyirlər bunu belə-belə. Zakazsan səni tutacaqlar belə bir şeylər. Nəysə elə oldu ki 15 oktyabr komendə saat 9-10 dəqiqə qalmış bunu tutdular. Mənə zəng gəldi ki bəs bunu apardılar. Özü 15 nəfər. Otdu 2 maşın. 2 maşın gəlib tutublar. Oxşun karantin qaydasını pozmusunuz. Elə tutub apardılar, qandallıq apardılar. Baş mütəşəkkillər, yox şey, baş narkotiklərlə mübarizə idarəsi. Hə, mən obşum elə gəldim ora, da, gəldim, xəbər almaq olmaz. Axır getdim baş narkotiklərə, dedilər vermişik baş mütəşəkkillərə, bir də ayıldı ki, Kürdəxandadır. İndi nə istəyir qoyurlar? Onu mən nə deyirəm, mən qardaşımla əlaqə saxlayıram, mənə zəng eləmişdi ki, görüşəndə mənə dedi ki, məni tutublar Böyükbatandan apardılar Qaradağ rayon 10-cu polis bölməsinə. Orada səhərə qədər döyüblər, səhərə qədər döyüblər. Deyiblər ki, bu sənindir də, şey, bütün bir şey bu göstərdilər. Nəşə deyir, mənə yolda maşında cibimə atdılar, deyir, atdırladım ki, bəs lazım mənim deyil də, bunu niyə atırsan? Nəsə döyüblər, döyüblər, bu yenə də qol çəkməyib. Baxıb deyiblər ki, sənin ailəvi gətirəcəyik bura. Tahir də indi belə normal adamdır da. Ailəsi ilə təhdid ediblər, yəni özün dediyi sözlər. Hə, ondan sonra deyib, yaxşıdır, sən 234.4 birədə çəkən kimi sən qol çək buna. Buna qol çəkdiriblər, bu da sənindir, yəni deyib, bu da bir qramdır da. Şey. Ailəsini gətirməmək üçün bununla razılaşıb. Gətirməmək üçün bu razılaşıb buna, amma döyüblər, möhkəm izlər, zadlar var idi, biz onu şahidlə bildirdik, elədik. Hə. Gediblər, gedib ondan sonra Kürdəxanada. Kürdəxanada işkənciyə məruz qalmayıb, onu yəni öz dediyinə görə dedik, deyir ki, yəni Kürdəxanada mənə heç kim. Amma indi bu dəqiqə məhkəmədən çıxmışam, bu dəqiqə, bu dəqiqə. Hı-hı. Allah şahidindir, yanımda gedən, deyə bax, bu da yanımdaydı, bu oğlan ki, mən tanımıram ki. Tahirin dostu deyir. İndi başı qan idi. Dəyanət adında o adam şeydə işləyir, Kürdəxanda. Hə, deyə Şimona baxır güya. Dəyanətdir. Və burası burdan bura qədər, arxasına qədər çapığı var, qan idi. Əli, hakimə də mən dedim, hakimə də göstərdi belə əlin. Çünki bu əli bu qolu bağlı gətirmişdilər, bu özünü vura bilməz. Hə, 29-undan da nə su içir, nə çörək yeyir. Aclıq eləyir. Aclıq elan eləyir. Bəlkə mən deyim də sənə, haradasa gördüm mən 30 kilo, elə bir bəlkə də 20 kilo da arıqlayıb. Təmiz pis gündə deyil, başa düşdüm. Yəni bu adam, o adamı bilirsiniz nə verib qoyurlar maddə? 234.4.3 narkotiklərin satışı. Yəni ki, özü istifadə edirmi? Mən qardaşıyam. Mən qardaşıyam. O Qarabağ mitingində çıxıb, nə isə bəyənmirdi. Onun öz yolu var da bilə. Mən qardaşıyam, mən tamam. Mən yəni ki, insan nə dərdi, qardaş? O bütün şeylər bir qırağa yəyir, onun özü yolu var, mənim özü yolum var, mənim üçün aidiyyat yox, mən sakit adamam məsəl üçün. Amma məsələ ondan gedirsə, bizim nəyin ki Tahirdə narkotik? İş bizim o nəsil nəzabətdə, yəni narkotik, ümumiyyətlə, desələr Tahir məsəl üçün adam vırıb, desələr Tahirdən silah çıxdı, mən bəlkə də inanaram, dəli dolu oğlandır. Amma narkotik, yəni ona yaraşan bir şey, ümumiyyətlə Lökbatanda qalır, o 30 ildir. Biz 30 ildir Lökbatanda qalırıq. 30 ildə hamı tanıyır Tahiri. Orada getsinlər, sorğu eləsinlər. 1000 nəfərdən bir nəfər desə ki, o narkotiklə yaxından uzaqdan əlaqəsi var, mən onu qardaşlıqdan silərəm. O özü də bayaqda dedi ki, əgər mənə sübut olunsa ki, mən narkotik satanam, ömürlük mən həbs istəyirəm özümə. Yəni ki, indi döyüblər, mən onun lazım orqanlarına şikayət eləyəcəm. Mənə ədalətli baxsınlar, mənə heç fərqi yoxdur. Versinlər silahına, ha kişi. Silahına versin, narkotik nədir? Narkotik ümumiyyətlə, mən narkotik satmağı, mən onu özümə
şərəfsizlik kimi baxar. Özü də ona baxar da. Başa düşdün? Yəni o özü üçün elə baxır. Yoxsa durub sən burada narkotiklə döy, narkotik satandır. Yox, barondur, eski barondur. Narkotik satandırsa, qardaş, bunun üstündən ittiham açdım mən. İttiham haqqında bilsə nə tərdi? Qardaş, büküm yox, tərəzi yox, üzünə duran yox. Telefonum istintaqda bir ay qaldı. Telefonum gedib mən almışam. Bu dəqiqə mənim işlətdiyi telefon onun telefonudur. Çıxadıb bir nəfər sən tapanmadın ki, bunu satan, alan. Bir dənə narkotikin işçiləri deyir ki, biz şey atmışıq. Nə qonaq? Mən xahiş edirəm, indi bilmirəm siz nə kanalı, siz nəsiniz, hansı kanaldır. Mən xahiş edirəm, buradan dəfəl deyəməzi, dönə-dönə xahiş edirəm ki, onun işinə ədalətli baxırsınız, ədalətli baxırsınız.